Mən indi burada kartoşka kotlet kartoşka eləyirəm. Qoymuşam əti. Вот. Hazır edim. Burada уже qurtarıb və sonra tavanı yuyacağım. Sonradan уже kartoşkanı qızartacağım. Bir bulka alıb yoldaşım uşağa. Buna nə deyirlər? Korjik. Korjik yazıldı üstünə. Belə bir korjik alıb. Bunu oğlum alıb. Oğlum xoşlayır deyə bundan. İndi vermirəm, yemək yesin, sonra verəcəm. Çayla içər. Cücələrim isə cəmi 6 dənə qalıb. 6 dənə, 27 dənədən 6 dənə cücə qalıb. 8 dənə idi dünən. 2 dənəsi bir şey yapardı. İndi nəzarət edirəm ki, bir şey yaparmasın. Çöl bir şey idi, yekə bir şey idi, cəldə apardı. Mən uşağı yatırmağa çıxmışdım. Çıxanda görəm ki, heç dənəsi yoxdur. Görək bu 6 dənəsi qalır. Bunları sağ saxlaya bilirəm, sağ salamat. Qəşəngdirlər həqiqətən də çox şirindirlər, qəşəngdirlər. Əsas da ki, bu mən ən xoşuma gələn cücə budur. Kofidən aldırmışam yoldaşıma. Həmişə Jakobs Monarch aldırırdım. Bu səfər Intense aldırmışam. Məncə bu daha cücdür, daha intensivdir. Ona görə bundan aldırdım. Əslində birinci dəfə aldırırdım və ona görə də bilmirdim necədir, necə olacaq, amma yaxşıdır, pis deyil. Belə bir 5 nömrəli, 5 rəqəmli şam deyirlər də buna, sveçka almışıq. Belə tort da almışıq. Tort da sizə birazdan göstərəcəm. İndi qoymuşum xolodilnikə. Bunu elə bil ki, tortun üstünə eləyib, uşağım üfürcək belə. Əslində niyə göyrəkdə alıb bilmirəm. Şəhrayı da alsaydı daha yaxşı olardı məncə. Çünki qız uşağıdır. Və mən xahiş eləmişdim ki, mənə kraska alsın. Həmişə Garnierdən istifadə edirəm. Bu rəngi 2.10. И сине-черный yazıldı. Qızım isə burada şar çəkdirmək istəyir. Alınmır onda, heç nə olmaz. Alınmır. Qızım bu gün şəhərə getmişdi və babası ona ad gününə belə bir kukla aldı və şarlar. Şarları sonra şişdirərik inşallah. Belə bir qəşəng kukla alıb. Вода тоже, вода тоже. Ağrı imkan versə çəkərəm. Belə qəşəng, şirin kukladır. Nə qədər qəşəngdir. Belə. Və mən indi kofemi içib başlayacağım işimə. İndi istəyirəm bu kotlet kartoşkanı. Bura yumurta da əlavə eləmişəm. Başqa bir qaba qoyum və götürüm xolodilnikə qoyum. Qavları isə yuyum. İndi tortumuzu açacağım. Belə bir Snickers tortu almışıq. И у меня опять котик. De burasından bir yerde şey. Да, Папа, это я сказала. да. Это я тут похлопать. Я боюсь. Я боюсь. Аян, дуй. Подожди. Богдан сюда. Загадай желание. Я Молодец. Молодец. Давай, дуй, дуй. Sen de fırça al oğlum. А, молодец! Evet. Bizdə artıq gecədir və biz indi qayıdırıq evə xalamgildən. Вот. Kəndimizin yolları belə işıqsızdır.